Hər vaxtınız xeyir əziz tamaşaçılar, dəyərli izləyicilərimiz. Hər birinizi 2 saat internet televiziyasının efirində xoş gördük. Efirdə siyasi baxış verilişidir. İşğalçı Ermənistan beynəlxalq hüquq norma prinsiplərini Cenevrə konvensiyasına eyni zamanda özlərinin israrları ilə Moskvada keçirilən görüşün yekunu olaraq humanitar atəşkəs rejimini pozmaqla Azərbaycanın mülki əhalisinə qarşı terror aktı törətməkdə davam edir. Mövzula əlaqədar studiyamızda qonağımız var. İstərdim ilk öncə qonağımızı sizə təqdim edim. Ardınca suallarımıza keçid alacağıq. Qonağımız millətvəkili Arzu Nağıyevdir. Arzu Nağıyev, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızda. Biz təşəkkür edirik dəvətimizi qəbul edib studiyamızın qonağı olduğunuz üçün. Arzu müəllim, əvvəldə də qeyd etdiyimiz kimi işğalçı Ermənistan terror aktı törətməkdə davam edir. Sanki Gəncə hadisələri ilə 90-cı illərin əvvəllərinə qayıtdıq. Həmin hadisələr bir də gözümüzün önünə gəldi. Ümumiyyətlə, nəyə görə məhz Gəncə şəhəri və ümumiyyətlə Gəncədə törədilən terror aktı cavabsız mı qalacaq? Təsəvvür edin ki, siz saziş kimi qeyd etdiniz, humanitar razılıq, demək olar ki, doğrudan da Ermənistan rəhbərinin təkidli xahişləri və bir sıra dövlət başçılarına yalvarışlarından sonra belə bir razılıq əldə olunmuşdur. Razılıq da bildiyiniz kimi 4 maddədən ibarətdir. Birinci, ümumiyyətlə, əsir girovların və həlak olmuşların meyitlərinin dəyişdirilməsi. İkinci məsələ, atəşkəsə bir mənalı şəkildə son qoymaq, yəni dayandırılması. Üçüncü məsələ, ən mühüm məsələlərdən biri, ümumiyyətlə, digər üçüncü bir tərəfin format kimi iştirak etməməsi məsələsi. Bu, erməni tərəfi təkidlə bunu deyirdi ki, üçüncü tərəf kimi qondarma qurumda iştirak eləsin. Dördüncü məsələ də ATƏT-in müsqrupun həmsədirlərinin nəzarəti və monitoriklərin keçirilməsindən ibarətdir. Yəni, ümumi budur. Məhz belə bir atəşkəs razılığı məyanatdan sonra dinç əhaliyə qarşı belə bir hərəkət etmək, eyni zamanda icazə verilməyən raketlər vasitəsilə Gəncənin vurulması, bu, belə düşünürəm ki, Xocalı hadisəsindən sonra bir qətliam, bir terror aktıdır. Dinç əhalinin yatdığı vaxt onun üzərinə istər skat raketi olsun, istər toçka U olsun, bunlar vaxtilə 60-cı, 70-ci ildə Varşava təşkilatı deyilən İSSR-nin bir hərbi qurumu vardı. Avropada nəzərdə tutulmuş bu silahlardandır. Bunların istifadəsi ümumiyyətlə yasaqdır. Və bundan istifadə edərək Gəncəni vurmaq bu heç bir çərçivəyə sığmır. Əsas məqam ondan ibarətdir ki, siz təsəvvür edin, niyə Gəncə? Gəncə məlum məsələdir ki, qərbin bir qapısıdır. Azərbaycanın qərb qapısıdır. Bunlar vətəndaşlar arasında, Azərbaycan orada sakinlər arasında ajotaj yaratmaqla, eyni zamanda hay-küy salmaqla, qorxutmaqla belə başa düşürdülər ki, bir panika yaranar və ümumiyyətlə o qərb tərəf müəyyən qədər qorxar, geri çəkilər. Lakin ermənilər bunun adını qoydular ki, güya orada hərbi aerodrom var, o aerodromu vururlar. Yəni onların özündə belə bir taktika var ki, silahları dinç əhalinin arasında, sıx yaşayan ərazilərdə gizlədərlər, atırlar. Sonradan o nöqtələr vurulanda bütün dünyaya car çəkirlər ki, Azərbaycan ordusu, məsələn, bunların dinc əhalisini vurdu. Yəni, bu taktikadan bunlar istifadə edir, qorxutmaq üçün, panika üçün. İkinci məsələ dediyim, qərb zonasının məhz Gəncə qapısı olduğu üçün. Üçüncü məsələ, Gəncə Azərbaycanın ən mühüm əhəmiyyətli ikinci bir şəhəridir. Məhz böyük bir şəhərdə bu vandal hərəkatını törətmək məlum məsələdir ki, bir səs-küy yaradacaq, bütün dünyaya car çəkiləcək. Bu məsələdə də bir daha bu müharibəyə diqqəti yönəltməkdir. Lakin hər bir belə proseslərin arxasında duran müəyyən qüvvələr var. Birincisi, Azərbaycan Baş Prokurorluğu çox mühüm işlər görür və bu Baş Prokurorluq hər bir hadisə ilə bağlı cinayət işi qaldırıb, həm dağıntılarla bağlı, həm Gəncədə həlak olanlar və digər istiqamətdə həlak olan vətəndaşlarımızla bağlı. Gəncə hadisələrində məlum məsələdir ki, 10 nəfər həlak olub, 35 nəfər yaralıdır. Allah yaralılara şəfa versin, ölənlərə rəhmət, onların ailə üzvlərinə də biz başsağlığı veririk. Təbii ki, bununla bağlı cinayət işi qaldırılır. Hər bir cinayət işində obyekt, subyekt, obyektiv tərəf, subyektiv tərəf var. Bu fikir nədir?
fikrimiz dedik. Bunların obyekti de məlumdur, subyekti de, her tarafı da. Digər məsəl ondan ibarətdir ki, belə bir skat raketindən və yaxud digər toçka udan istifadə etmək bir mənalı şəkildə ya siyasi, ya hərbi siyasi rəhbərin əmrindən olmalıdır. Çünki bunun trayektoriyası digərləri hesablanmalıdır. Mən düşünürəm ki, bu əmri verən ya Müdafiə Naziri Tonoyandır, ya da Başnazir Paşinyan. Bunların hər ikisi hərbi cinayətkardır və gələcəkdə tək Gəncə hadisəsindən bağlı bir epizod kimi bunlar cinayət məsuliyyətinə cəlb olunacaqlar. Və Haqa Məhkəməsi, beynəlxalq tribunallar bu məsələdə Azərbaycan tərəfi çox təkidlə bu məsələnin üzərində durmalıdır və duracaqdır. Yəni, əsas məsələ Gəncədə bundan ibarət. Bu, tək Gəncə deyil. Sərhəd boyu bildiyiniz kimi, məsələn, son əks həmlə müharibəsi, Böyük Vətən müharibəsi, Azadlıq müharibəsi Araz çayından başlayıb, Murov dağına qədər təxminən 300 kilometr ərazidə gedir. Və burada bütün deməli, istər Tərtər, istər Beyləqan, istər Ağdam, istər digər Füzuli və rayonlara bir mənalı şəkildə bunlar dinc əhali yaşayan əraziləri daima ateşə tuturlar. Çox sayılı dağıntılar var. Bunlar da həmin o cinayət işinin bir epizodu olacaqdır. Bir mənalı şəkildə bunlar bu cavabı verəcək. Əgər bir şəxs ki, əskər forması giyib, əlinə silah alıb, sənə qarşı müharibə aparmırsa, siz bunu vurmağa nə ixtiyarınız var, nə haqqınız var? Siz Ceneva konvensiyasından danışdınız, digər beynəlxalq sənədlərdən danışdınız. Yəni, bu doğrudan da belədir. Bütün beynəlxalq səviyyəli sənədləri bunlar pozdu, hüquqlarını pozdu. Digər məsələ, çox təəssüf ki, bugün güc beynəlxalq hüquqdan daha üstündür. Ona görə də bunlar bundan istifadə edir, öz havadarlarına güvənir. Bilirsiniz, tez-tez sual olur ki, Qarabağ, ümumiyyətlə bu mücadilə nədir, bu müharibə nədir və nəyin üstündədir? Bildiyiniz kimi bu müharibə 1988-ci fevral ayının 12-sindən başlayıb. 94-cü daha təşkəs elan olunub və yenidən başlayıb sentyabr ayının 27-sində. Bu sanki şərq nağıllarında mücrülər olardı. Ən balaca mücrün içində bir açar vardı. Bunun açarını tapmaq üçün ki, bunu nə ilə, hansı yolla həll etmək? Deməli, var iki xalq, erməni və Azərbaycan xalqı. Bir mənalı şəkildə inandırıcı deyil ki, bunlar daimi müharibə istəyir. İkinci, bunların alverçi başdan xarab rəhbərliyi ermənilərin. Yəni, bunlar niyə görə bu müharibəni istəyir? Əgər doğrudan da bunların dediyi kimi dırnaq arası bu ərazilərdə min il bundan qabaq hansısa ermənilər yaşayıbsa, birisi yaşamayıb, onda Monqol Tatarlar demək olar ki, dünyanın yarısında yaşayıblar, hər yerə də iddia edə bilərlər ki, burada bizim dövlətimiz olsun. Deməli, bu da bir cəfəngiyyatdır. Arxasında duran hərbi sanayi kompleksləri. Yəni, öz silahlarını satmaq üçün bu müharibəni daha da uzatmaq və oliqarxlar. Oliqarxlar da, siz təsəvvür inandırıcı görünmür ki, xaricdə yaşayan oliqarxlar, azərbaycanlar bu müharibəni istəsinlər. Yəni, biz daimi sülh istəmişik. Lakin bu müharibəni onlar istəyirlər. Sonra böyük transmilli korporasiyalar, daimi ermənilərin istər Los Angeles-də, istər Rusiyada, istər İstanbulda yaşayan böyük varlılar var. Görürsünüz, hətta Fransa prezidenti Macron bir mənalı şəkildə Azərbaycanı günahlandırır. Eyni zamanda heç bir dəlil sübutu olmayan məsələləri qabardır. Yəni, bunun arxasında duran müvafiq qüvvələr var. Və bunlar daimi istər kütləvi informasiya vasitələrini ələ alırlar və yaxud böyük dövlət başçılarının gələcəkdə siyasi işlərdə istifadə etmək üçün o elektoratdan ki istifadə edirlər, ora təzik edirlər. Yəni, bu böyük bir müharibədir. Bu müharibədə çox şükürlər olsun ki, Türkiyə kimi bizim yanımızda olan dövlətimiz var. Bir dostumuz var. Ona görə də Azərbaycanı dəstəkləyən bir sıra dövlətlər var. Yəni, bilirsiniz, Gəncə hadisəsi bir daha göstərdi ki, kim dostdur, kim düşməndir. Və düşünürəm ki, məhz Gəncə hadisəsində səfirliklərin, eyni zamanda ataşilərin gedib orada yerində görməsi çox mühüm məsələdir. Burada bir də sazişə qayıtmaq istəyirəm.
ATƏT-in Minsk qrupu həmsədrlərinin monitoring qrupu gərək hamıdan əvvəl orada olaydı. Hansı proseslər baş verir, nə baş verir, yaralanan nə qədər, ölən nə qədər və bu proseslərdə kimin günahkar olmasını aydınlaşdırmaq lazımdır. Çox təəssüf ki, illərlə deklarativ bəyanatlarla yadda qalmış bu qurum öz işini sona qədər çatdıramadı, çatdıra bilmir. Bilirsiniz, Cənab Prezidentin də qeyd etdiyi kimi, sülh o vaxt ola bilər ki, Birləşmiş Millətlər Təşkilatının 4 qatnaməsi yerinə yetsin. Eyni zamanda bütün beynəlxalq sazişlərdə göstərmiş Madrid prinsipləri, digər prinsiplər həyata keçsin. Ondan sonra biz nəyəsə baxa bilərik. Mən bunu da qeyd etmək istəyirəm ki, ermənilər tez-tez özlərinin orada 146 min əhalisi olduğunu inandırıcı görünmür. Təxminən orada 80-60 min ola bilər. O da var ya yox, bu gündə hamısı qaçdı getdi. Niyə 140 minin prezidenti olmalıdır? Niyə başnazir olmalıdır? Niyə bu dövlət kimi olmalıdır? Mənim təmsil etdiyim Gədəbəy Tovuzdan, məsələn, o rayonun yarısı qədər əhali eləyir bu. Onun da hansısa bir rayon kimi icra başçısı qoyular və etnik qruplaşma kimi, əgər Azərbaycana qarşı hər hansı bir cinayəti törətməyibsə, o vətəndaşlar yaşasın bizim qanunlarla, qaydalarla. Yəni, bundan da bunlar kənar, bunlar bir mənalı şəkildə öz etnik keçmişinə qayıdaraq burada dövlət istəyirlər. Bu da alınan deyil. Aydındır. Arzu müəllim, diqqətə çatdırdınız ki, ATƏT-in Minsk qrupu həmsədrləri eyni zamanda Avropa İttifaqı BMT-də hər zaman məsələyə biganə qalıblar. Bəs biz bu döyüşlərlə dünyaya hansı mesajı vermişik? Biz bu dünyaya mesajı belə verdik ki, bizim söhbət bizim ərazilərdən gedir. Mən öz ərazi bütövlüyümü, suverenliyimi bərpa edirəm. Burada antiterror əməliyyatı keçirirəm. Bizim hər hansı bir dövlətin torpağında bir qarışında da gözümüz yoxdur. Ona görə də dəfələrlə 30 illərdir, 30 ilə yaxındır ki, biz təklif edirdik sülhlə bunu həll eləməyə, lakin buna qulaq asan olmadı. Və müharibənin bir neçə yolu var, bir yolu da hərbi yoldur. Mən bu yolla o qan içənləri, işğalçıları bizim ərazimizdən çıxardırıq. Bizim haqq yolumuz budur, çıxacaq da. Başqa yolu da yoxdur. Çünki bir də yenidən beynəlxalq təşkilatlara biz müraciət edəsi olsaq, bu gərək 30 ildə indən sonra belə qala. Biz ikinci məsələ, nə qədər qan içən və quldur olsalar da, istər Sarkisyan, Koçaryan, Azərbaycan xalqının mənəviyyətinlə oynayan addımlar atmırdılar. Düzdür, əlləri qanın içindədir, Xocalı hadisəsini törətdilər. Paşinyan və onun qondarma komandası Azərbaycan xalqının mənəviyyətinə, vüqarına toxunan addımlar atdı. Birinci, bizim ərazidə qondarma inaqurasiya keçirdi. İkincisi, bizim ərazidə yallı getdi və indi də gəlsin getsin, indi də gəlsin oynasın, indi də inaqurasiya keçirsin. Bu mümkün deyil. Yəni, bir xalqın mənəviyyətinlə bu qədər oynamaq olmaz. Mən düşünürəm ki, beynəlxalq təşkilatlar da bunu başa düşməlidir. Başa düşməlidir ki, artıq ermənilər bu hərəkətlərinlə o qırmızı xətti keçib. O qırmızı xətti keçəndən sonra artıq hiss edirsinizmi? Heç bir Azərbaycan vətəndaşı istər şəhid anasından tutmuş, heç kim bu müharibənin dayanmasını istəmir. Düzdür, beynəlxalq sazişlər var, atışma dayanıb müəyyən müddətə, lakin bugün Azərbaycan xalqının o qələbə hissi o qədər güclüdür ki, bunu mütləq şəkildə əldə etmək istəyir. Bir də mən sizə bir məsələni deyim, bu şərəfli anlar yaşamaq var. Türklər daim təkrar edir ki, şərəf. Bilirsiniz, ümumiyyətlə, qədim türk tayfalarında rəhmətə getmiş şəxsin baş məzarının üstündə, baş daşının üstündə onun öldüyü və anadan olduğu illər deyil, onun şərəfli illəri yazılarmış. Ham bir insanda, siz də, mən də, başqaları da bilir ki, bu şərəfli illəri necə yaşamışıq. Mən düşünürəm ki, bugün Azərbaycan xalqı Ali Baş Komandan, istər ordu, istər hər bir vətəndaş şərəfli anlar yaşayır. Çünki biz qələbə sevinci istəyirik, biz qələbə gözləyirik, biz qələbə üçün vuruşuruq, biz geri qayıtmaq üçün, nə üçün vuruşmuruq. Düzdür, bu biraz emosional da olsa, bu faktdır. Mən də düşünürəm ki, bu şərəfli anları sona qədər yaşamaq lazımdır ki, gələcək nəsillərimiz bizə desinlər ki, babalarımız bizə şərəf qoyub gedib. Ona görə də bu müharibə davam edəcək. Mən düşünürəm ki, bu əsir qrovların dəyişdirilməsi prosesi başa çatandan sonra onlar yenə də silaha əl atsalar,
istəyir hansı havadarları olur olsun bu proses devam edecek. Bir mesele de qeyd etmək istəyirəm. Kızıl Xaça da buradan çağırış etmək istəyirəm. Erməni xisləti elədir ki, istənilən alınan əsir olsun, girov olsun ya meyid olsun, bunu bir mənalı şəkildə video və foto fiksasiyasını etmək lazımdır. Onlar onun qulaqlarını, burnunu kəsəcək, qarınını kəsəcək, qolunu kəsəcək, dünyaca çəkəcək ki, Azərbaycan ordusu belə bir vandalizm hərəkətlərlə məşğuldur. Belə bir qeyri-insani işlərlə məşğuldur. Ona görə də çağrışım da, xahişim da odur ki, bu məsələdə də diqqətli olsunlar. Beynəlxalq təşkilatların iştirakınla məhz bu prosesləri həyata keçirsinlər. Qələbə bizimdir. Qarabağ bizimdir. Mən düşünürəm ki, bu istiqamətdə də biz hərəkət edirik. Hansı havadarların onların arxasında olmasına baxmayaraq, Qarabağda, digər rayonlar da işğaldan azad ediləcəkdir. Havadarları da bunu bilməlidir ki, biz haqq işindən məşğuluq. Biz cənab prezident Ali Baş Komandan kimi ordu və Azərbaycan vətəndaşının vəhdəti bu qədər güclü olmayıb. Bunu da biz yenə də deyirəm, şərəfli anlarımızı daha çox yaşamaq üçün istifadə edəcəyik. Təşəkkür edirik Arzu müəllim, minnətdarlığımızı bildiririk. Çox sağ ol deyirik sizə. Siz sağ olun. İnşallah qələbə sevincini bir yerdə yaşamaq ümidilə. İnşallah. Belə əziz tamaşaçılar, daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, qonağımız millət vəkili Arzu Nağıyev idi. Sağ olun, salamat qalın.